Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Ayna Zerkala qəzetlərinin baş redaktoru Elçin Şıxlıdır. Hər vaxtınız xeyir. Təşəkkür edirik gəldiyiniz üçün. Salamlayırıq sizi. Və həmişə bir neçə dəfə verilişlərdə keçmiş Ayna Zerkala qəzetləri deyirdim. İndi çox xoşdur ki, artıq rahatlıqla Ayna Zerkala qəzetlərinin baş redaktoru kimi yenidən təqdim edə bilirəm sizə Elçin bəy. Çox sağ olun. Təşəkkür edirəm. Həm dəvətinizə görə, həm söylədiyiniz bu xoş sözlərə görə. Hə, indi artıq söyləmək olar ki, keçmiş deyil. Amma biraz format dəyişsə də hər halda fəaliyyətə başlamış kimi sayılır. Elə mən istəyirdim ki, istəyirəm ki, elə birbaşa da söhbətə buradan keçid alaq. Bir qədər bu ərəfədə Elçin bəy pesimist görünürdünüz. O baxımdan ki, jurnalistikadan da getdiyinizi açıqlamışdınız, ayrıldığınızı açıqlamışdınız, amma deyəsən ayrıla bilmədiniz. Hə, ayrıla bilmədim. Nəyə görə, söhbət nədən gedir? Bu 2 il ərzində yəni, əvvəl dincəldim, sonra darıxdım, başladım. Bir tərcüməm var idi illərdir. Daha doğrusu, Oscar Wilde'ın Sehri Nağılları kitabı var idi. Oradakı nağılların böyük əksəriyyətini eləmişdim. Bir-ikisi qalmışdı. Yəni, o kitab kimi hələ Sovet dövründə çıxmışdı. O yerdə qalanları da, məsələn, Ulduz Oğlan var idi, o olunmamışdı. Oturdum, onu da işlədim. Sonra kitab şəklində də çap olundu. Daha sonra jurnalistika terminləri lüğəti üzərində çalışdıq. Arif Əliyev, Qulu Məhərrəmli, mən və bir universitet müəllimi var. Sadəcə olaraq adını səhv deməmək üçün demirəm, amma üzürü saysın. Hə, o lüğətin üzərində işlədi, indi son tamamlama işləri gedir. Daha sonra bir 4-5 ayda İngiliscə, Azərbaycanca lüğət var idi, onun üzərində işlədim. Çətin işdi, amma bilirsiniz, o zövq ala bilmirdim. İşləyirdim, yaxşı idi, nə bilim, nəsə yeni şeylər öyrənirdim. Amma, yəni, ürəyimdən tikan çıxardı bilmirdim, əgər belə demək mümkünsə. Mənimki, hiss edirəm ki, yəni başa düşürəm və son nəticədə də bu qərara gəldim ki, jurnalistikadır, yazmaqdır yəni. Bir də sonuncu məqam da bu oldu ki, Rauf Mirqədirov azadlığa çıxdı. Yəni, mənim Raufa heç cür bundan sonra, yəni, belə deyək, maneçiliyim ola bilməzdi. Ola bilsin, nəsə indi onunla bağlı bir yazı yazardım, ya nə deyərdim, adam kimlərsə qıcıqlanardım. Nəsə, hə, ola bilərdi. Ona görə yəni, sakit aparırdı özümüzü. Amma indi Rauf da azadlıqdadır, azadlığa çıxıbdır. Özü də məndən demək ki, kompüterdə tələb elədi, iş yeri də tələb elədi və deyir ki, şef, mən 2 ildir bəs ancaq oxuyuram, indi yazmaq vaxtıdır. Enerjimi boşaltmaq vaxtıdır. Hə, yəni onun da tələbi var, həm də dostlar Qulu Məhərrəmlidir, İbrahim Nəbəoğludur, Arif Əliyevdir. Dəfələrlə oturub söhbətlər eləyirdik, müzakirələr aparırdıq və sözün doğrusu demək olar ki, hamımız o bir ifadə var, stand-by rejimindəyik. Yorulur adam o stand-by rejimində oturmaqdan. Ona görə belə qərara gəldik ki, yəni onların dəstəyi və onların istəyi olmasaydı, mən bu işi görə bilməzdim. Əsasən də ona görə ki, birincisi, qələmlərinə hörmət eləyirəm, ikincisi, doğrudan da yazı yaza bilən insanlardan, tək-tük insanlardandılar və bu işi, necə deyim sizə, heç bir merkantil maraq olmadan görürlər. Yəni, burada maliyyə məsələsidir. Hamı maraqlanır ki, nə oldu birdən-birə? Yeri gəlmişəm, əslində etik sayılmır, ancaq mən də bu sual vermək məcburiyyətindəyim də daha çox insanlar maraqlanırlar bu barədə. Buyurun, buyurun. Maliyyəsi ilə bağlı. Yəni, problem deyil mənim üçün. İş orasındadır ki, əslində qəzetli və qəzetləri dayandıran da əsas maliyyə problemi idi. Yəni, izah eləmişəm bunu ki, neçə illər ərzində, 24 il ərzində özümüz-özümüzü dolandırırdıq
Bu indi vəziyyət belə gətirdi ki, obyektiv, subyektiv, digər səbəblər də oldu ki, qəzet öz-özünü doğrultmur iqtisadi cəhətdən. Ona görə bağlanmaq məcburiyyətində qaldıq. İndinin özündə heç bir print versiyadan söhbət getmir, yəni zərkaladan söhbət getmir. Sadəcə olaraq ayna saytıdır. Bunu da çox hörmət elədiyim, xətrini istədiyim bir rəssam və ziyalı bir dostum var, Akif Hüseynov. Bir 8-9 aydır onunla bu söhbəti eləyəndə dedi ki, heç narahat olma, mən yəni bu işin ustasıdır. Londonda rəssamlıq məktəbi bitirib, Moskvada, Peterburqda təhsil alıb. Yəni çox təktük, ziyalı və gözəl zövqü olan rəssam və yenə də dizaynerlərdəndir. O, saytın dizaynını o kömək elədi. Hı-hı. Təmənnasız yenə qeyd eləyirəm. Sonra nə qədər dedim, Akif, bəlkə kiməsə, nəsə, dedi, da söz vermişəm, belə olmalıdır. Sağ olsun, çox təşəkkür eləyirəm. Sonra uşaqlarla da danışdıq və belə qərara gəldik ki, bunu bayaq dediyim kimi heç bir merkantil maraq olmadan qeyri-komersiya layihəsi kimi başlamışıq. İndi baxarıq, əgər alınsa, tutsa və birdən çaşıb nəsə reklam da gəlsə, min bərəkət. Sayt formatında davam etdirəcəksiniz, yoxsa qəzet buraxılacaq? Yox, hələ qəzet buraxmaq barədə düşünmürəm və yəni qəzetin bağlanmasına gətirən səbəblər aradan qalxmayıb. Yəni, o səbəblər durur. Səbəblər deyəndə burada heç bir sir yoxdur, bayaq dediyim kimi. Obyektiv və subyektiv səbəblər var. Yəni, qəzet oxuyanların ümumiyyətlə sayı azalıbdır. Yeni texnologiyalar əmələ gəlibdir. İnsanlar, xüsusən də gənclər, heç artıq iPod-lardadır deyil, hamısı iPad-lərdədir, telefonlardadır. Sadəcə kompüterlərə də təktük evdə olanda kimsə girir, baxır. Bu baxımdan həm də bizdə satış sistemi yoxdur demək olar ki. Yəni, köşkülər filan qoyulub, köhnəsini dağıtmışıq, təzəsini hələ quranmamışıq. İndi bu proses nə qədər çəkəcək bilmirəm. Amma son məlumatlara görə, demək, səhv etmirəmsə, Meksikada dünya çap mediası nümayəndələrinin konferansı keçirilib, ay yarım, bir ayın söhbətidir. Nə qədər qəribə olsa da, print medianı oxuyanların sayı artıb. Son vaxtlar. Hə, son vaxtlar. Yəni, maraqlı statistikadır. Son bir ili götürürlər. Amma bir haşiyə çıxılır ki, çox qəribədir Hindistan və Çinin hesabına. Aha. Bəlkə də onlarda texnologiya o qədər də inkişaf etməyib, yəni gedib hələ çatmayıb. Yox, deyə bilmərəm. Hı-hı. Yəni, təsəvvürünüzə gətirin ki, Microsoft-da işləyənlərin böyük əksəriyyəti hindlilərdir. O da yəni, onlar o barədə beyinləri işləyir, çinlilərin özləri. Amma görünür, bir ümumi kütləni götürəndə, çünki əhali həddindən artıq çoxdur da, hər iki ölkədə milyarddan artıqdır. Hı-hı. Ola bilsin müəyyən mənalarda. Məsələn, həmin hesabatda deyilir ki, Qərbi Avropada azalıb print media oxuyanların Hı-hı. sayı. Amma ümumən götürəndə çoxalıb, amma haşiyə çıxırlar ki, Hindistan və Çinin hesabına. Hə, burada unutmaq lazım deyil ki, Çində həm də internet məhduddur. Orada sosial şəbəkələrdə də qadağa var. Bəlkə də bunun xüsusi rolu bilmirəm, var. Bilmirəm, ola bilər. Yəni, mən bilmədiyim şey haqqında danışmaq istəmirəm. Amma hər halda belə cüzi şəkildə bildiyim budur. Gərək o sənədləri axtarıb tapıb, bir də dəqiq şəkildə araşdırıb baxaq eləyək. O, tamam başqa şeydir. Amma hər halda Azərbaycanda vəziyyət belədir ki, satış sistemi zəifdir. Bəli. Bizim onsuz da poliqrafiya bazamızda ürək açan deyil, bir o qədər ürək açan deyil. Eyni zamanda da gənclər PUSAT yeni texnologiyalardan istifadə edir. Ona görə mən düşünmürəm ki, hansısa bir gənc nəslin nümayəndəsi köşkə gedib qəzet almaq fikrinə düşsün. Bu baxımdan ona görə biz də indi yeni informasiya daşıyıcılarından, yeni
belə deyək də, nəmə outletlərdən, filanlardan istifadə etməliyik. Elçin bəy, Raf bəyin istəklərini yerinə yetirə bilmişsinizmi? Yəni, ofis istəyirdi sizdən, dediniz, kompüter istəyirdi. Kompüter yəqin ki, balaca bir şeydir, amma ofisdə məsələlər necə həll edəcək? Yox, ofis deyəndə ki, bizim köhnə zərkalardan 3-4 otağımız qalıb, birini verdim ona. Dedim, bu otaq, bu açar, bu kompüter, nə istəyirsən elə. O da boş vaxtlarında gəlir, oturur, internet filan var. Oturur, qurtdalanır. Zerkalaya bir-iki yazı yazdı. Amma yəni o mütəmadilik olmayanda və mütəhərrikliyi olmayanda insan yaza bilmir. Amma burada artıq deyir ki, aha, başladıq, 5 nəfər yaza yazacaq, onlardan biri də mən işləmək lazımdır. Deməli, kadrlar var, qalır. Özdə kifayət qədər tanınmış və güclü kadrlardır. Ofisinizdə hələ ki, dediniz, yəni imkan var. Bir çatışmayan maliyyədir. Maliyyə ilə bağlı müxtəlif yollar var, hansı ki, Azərbaycan jurnalistikasında buna çoxları əl atıblar, bilirsiniz. Və eyni zamanda kütləvi informasiyaları vasitələrini dövlət dəstəyi şurasında var. Bunlara müraciət etmək fikriniz var mı? Hal-hazırda yoxdur fikrim, çünki ehtiyac yoxdur hələ ki. Amma təbii ki, maliyyəsiz işləmək çətindir. İndi başlayaq, görək, nə alınır, bəlkə özümüz nəsə qazana bilsək, qazanacaq. Yox, qazana bilməsək, indi davam edək. Müxtəlif metodlar və üsullar var. Dünyada tədbiq olunur bu. Və indi Azərbaycanda düzdür, bir çox şeylər çətinliklə gedir. Çox həddindən artıq yeni, innovativ nəsə bir layihələr, yaxud təkliflər, amma hər halda hər bir şeyi sınaqdan keçirdəcəyik. Yaxşı mənada. Maraqlıdır. Həmin o, mənim dediyim digər vasitələr, məmur biznesi təklifi gəlsə. Yox, məmur biznesi, bilirsiniz, mən bunu eləsəydim. Məmur mediası, üzr istəyirəm. Bunu eləyəsə olsaydım, elə əvvəldən eləyərdim, yəni heç qəzetdə bağlamazdım. İstisnadır bu. Məmur mediası, bilirsiniz, bir çox ölkələrdə, məsələn, New York Times-ın özü, onun təsisçiləri var, Schulzbergerlər ailəsidir. Yəni, ənənəvi olaraq onun yiyəsi, New York Times-ın yiyəsi onlardır. Onlar özlərinin başqa biznesi var, böyük biznesləri var və New York Times-ı bir çox hallarda maliyyələşdirirlər. Hərçənd New York Times böyük pullar gətirir. Eyni zamanda onlar yeni texnologiyalardan istifadə etdikləri üçün yeni layihələrə əlavə vəsait lazım olanda o ailə bunu verir. Amma onlar redaksiyanın işini demək olar ki, qarışmırlar. Yəni, orada müqavilələr var, redaksiyanın özünün etika kodeksi var, redaktorla müqavilə bağlanır, hansı hallarda onun işinə müdaxilə etmək olar, yaxud olmaz. Və o deyir ki, belə hallar təkrarlanarsa, mən sadəcə olaraq çıxıb gedirəm. Yəni, orada həmin o ailə, o təsisçilər, onlar, belə deyək də, medianın görünür nə demək olduğunu bilirlər, başları çıxır. Bizdə bir çox hallarda təəssüf ki, həm dəfalını alıb, hər bir, nə biləm, kimim kimsə bir alabəzək bir jurnal açım, nə biləm, bir sayt açdırım, nə biləm, bir lazımsa bir qəzet də buraxarıq, ay deyil də bir dəfə. Və böyük əksəriyyət də ondan ancaq, belə deyək də, kütləvi informasiya silahı kimi istifadə edir. Bu mənada ki, o özü haqqında nəsə bir hardasa material gedirsə, tez həmin materialı sifariş eləyəni axtarırlar. Tapandan sonra da öz yaratdıqları o media strukturunda ona qarşı kampaniya başlayırlar. Və bu belə davam edir və jurnalistikadan tam uzaq olan bir şeydir. Jurnalistikanı məhv eləyən məqamlardan, bəlkə də ən əsaslarından. Elçin bəy, kifayət qədər baskılara məruz qaldı. Ayna Zerkalı qəzeti və hətta bir əməkdaş da biz qeyd elədik, siz qeyd elədiniz bayaqlarım, Rahmir Qədirov həbs olundu və bundan sonra qəzeti həm ehtiyat üçün, həm də digər səhvlərdən bağlamaq məcburiyyətində qaldığınızı söylüyorsunuz. Bundan sonraki fəaliyyətinizdə necə fəaliyyət göstərəcəksiniz?
əvvəlki ayna zərkala olacaq, yoxsa bir qədər ehtiyatlı davranacaqsınız? Yox, əvvəlki ayna zərkala olmayacaq, çünki layihədə xəbər olmayacaq. Biz xəbər verməyəcəyik. Sadəcə olaraq bu 5 müəllif xəbər əgər xəbərdirsə, ictimai məna və belə deyək, maraq, əhəmiyyət kəsb eləyirsə, həmin xəbərin izahı olacaq. Kobud şəkildə desək, yəni müəllif yazısı olacaq ki, filan problem yarandı, filan problem nə üçün var, hansısa məsələni müzakirə eləmək və s. və ilaxır. Ona görə mən belə düşünürəm ki, ehtiyat deyəndə ki, biz həmişə jurnalistika prinsiplərinə riayət etmişik, etik qaydalar var və bilmədiyimiz, təsdiq edə bilmədiyimiz şey haqqında yazmamışıq. Amma ehtimal təbii ki, ola bilir və ehtimal gürütməyin də formaları var. Yəni, bütün bu çərçivələr daxilində biz bu işləri görəcəyik. Çünki, məsələn, Arif Əliyev gün səhər qəzetini təsis eləyəndə bilirsiniz ki, bütün, nə bilim, etik kodeksi var idi, hətta ombudsmanı var idi qəzetin, o da qulu məhrəmli idi. Və bu nöqtəyi nəzərdən mən hətta onları nəyəsə, belə deyək də, hansı bir avantüraya təhrik eləmək istəsəm belə, özlərinin prinsipi olan adamlardır. Yəni, belə deyək, mənim tələbəm deyil ki, mən ona hökmən deyim ki, bu belə olmalıdır. Mümkün deyil. Amma müəlliflərin də son dövrlər özlərində bir özünü senzura yaranıb. Bir qədər özlərini kəskin yazmaqdan, belə deyək, çəkindirirlər. Bilirsiniz, mən belə deməzdim, kəskin yazmaqdan sadəcə olaraq problemə toxunmaq və yaxud toxunmamaq məsələsi var. Problemə toxunub onun mədəni şəkildə, yəni heç bir qaydanı pozmadan, heç kimi təhqir etmədən yazırıq və yazıblar da həmişə. Bu heç də kəskin yazmaq heç də o demək deyil ki, bir bunun yerişinə baxın, bunun qarşına baxın, gözünə baxın, bu da özünü, nə bilim, bu da gəlib nazir olub, tutalım. Bu tərbiyəsizlikdir mənim aləmimdə. Mən onun nə qarşını, nə gözünü, nə yerişini müzakirə etməməliyəm. Mən onun gördüyü işi təhlil eləyə bilərəm və onu müzakirə eləyə bilərəm. Ki, bu hansısa işin... Amma bu da bəzən onların özünə xoş gəlmir, Elçin bəy. Yox, yəni, gəlməsin, onun dəxli yoxdur. Gəlməsin. Amma baskını yaradan səbəblərdən biri də budur. Yox, indi bilirsiniz, təbii səbəblərdən biri odur, amma onda gərək yazmayasan, onda gərək yaşamayasan jurnalist kimi. Mümkün deyil o. Ümumiyyətlə, mən istəyərdim ki, son bu 2 il fəaliyyət göstərmədiyiniz müddətdə Azərbaycan jurnalistikasını yəqin ki, izləmək, geniş, yaxından izləmək imkanınız oldu. Qiymətləndirəsiniz. Nə gündədir Azərbaycan jurnalistikası? Bu hələ o sözü özünüz dediniz də. Nə gündədir? Nə gündədir? Onlar da artıq izah verməyim. Nə gündədir? Yəni, bunu ümumiyyətlə elçimə hamıya aid eləmək olar, yoxsa işartılar var? Təbii hamıya aid eləmək düzgün olmazdı. Mümkün deyil bu. Sadəcə olaraq ümumi mənzərə ürək açan deyil. Yenə də yumşaq deyirik. Çünki ayrı-ayrı fərdlər var, gözəl qələm sahiblərimiz var, gözəl jurnalistlərimiz var. Amma ümumi mənzərə təəssüf ki, onları da, belə deyək də, özlərini tam şəkildə, normal şəkildə biruzə verməyə imkan vermir. Daha doğrusu, onlar özlərini, belə deyək, göstərirlər, amma o kütlə məsələsi var, o kütlə şəklində vəziyyət ürək açan olmadığı üçün ayrı-ayrı fərdlərin nəsə bir iş görməyi də təəssüf ki, ümumi mənzəriyə yaxşı mənada, geniş mənada müsbət təsir göstərə bilmir. Bu vəziyyətdən çıxa biləcəkmi Azərbaycan mediası? Və yaxud da nələr lazım? Mən sizə bir şey deyim də, əgər çıxıb bilməsək, yəni tam ümitsiz olsaydım, aynanın yenidən başlamazdım. Ümidim var mənim hər halda. Bu ümidləndir mən istəyirəm ki, elə fəaliyyətiniz də davam etdirəsiniz və uğurlar arzu edirəm Ayna Zərkalı qəzetlərinə, Elçin bəy. Belə deyək, həmişə biz səviyyəli bir
media orqanı dedikdə həmişə Ayinə Zirkalan bizə müəllimlərimiz də elə, biz özümüz də kimlərəsə məsləhət görmüşük. İndi onun çıxması doğrudan da Azərbaycan mediası üçün bir bayrama çevrilməlidir və həm ondan nümunə götürməlidir. Biz buna biz çox sevinirik. Bir daha təşəkkürümü bildirirəm və uğurlar arzu edirəm. Mən də sizə təşəkkür edirəm. Bir buyurun, buyurun, 20 saniyə vaxtınızı alacağım. Sosial şəbəkədə mənə təbriklər göndərən bütün həmkarlarıma, tanıdığım, tanımadığım insanların hamısına böyük təşəkkürümü bildirmək istəyirəm. Qonağımız Ayinə Zirkalan qəzetlərinin baş redaktoru Elçin Şıxlı idi. Biz Ayinənin yenidən mediaya qayıtması barəsində danışırdıq və ümid edirik ki, Ayinə yenidən Azərbaycanın əsl aynasına çevriləcək və mediaya bir dayaq olacaq daim olaraq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbət görüşlərə dək salamat qalın.